Harici İşler Nazirliği neyle meşguluydu? Hardaydı? Ayın 12'sinde biz hadiseler baş verenden sonra iş yerindeyiz. Başnazir iş yerinde, men iş yerinde, sehere kadar, Müdafiye Nazirliği iş yerinde, Başkargah reisi hemçinin, Dövlət Təhlükəsizlik Xidmətinin reisi, Daxili İşlər Naziri, Xarici Kəşfiyyat Xidmətinin reisi, Təhlükəsizlik Şurasının katibi, gecə səhərə qədər Xarici İşlər Nazirini mən tapa bilmədim. Mən soruşdum Əli Əsədovdan. Soruşdum, haradadır? Sənə nə dedi? Deyinə. Dedi ki, Cənab Prezident evdən işləyir. Mən soruşdum, dedim bu adı sən... Necə, evdən işləyirəm? Bəli, evdən işləyirəm. Mən Elmar Məmmədiyarova zəng elədim. Dedim ki, bəs siz dediyinizlərinizi ki, bu hadisəni sən haçan eşitmisən və harada olmuşsan? Dedi, mən işləmişim. Dedim, saat və saat deyinən mənə harada olmuşsan? Dedi, evdən işləmişəm, saat 3-də eşitmişəm günorta və ondan sonra dedi ki, hadisəni 6'da 7'de Hikmet Hacıyev'le telefonla danışıp Hikmet Hacıyev indi siz dediniz. Sizin təlimatları ona deyəndən sonra deyib ki, BMT'deki bizim nümayəndəmizle danışır Yaşar Aliyev'le. Bu kadar. Ben de ona sizin verdiğiniz tapşırıqları dedilerimi dedi. Dedim ki, böyle olmaz. Biz hanımız iş yerindedir. Prezident idare edir bu prosesleri. Xarici İşler Naziri olarak sen bunu et, siz dediğimiz tapşırıqları ve bundan sonra evden yok, evden niye işleyirsen ki? Sen gel günün iş yeri ve kabineti var vs. Tanışımız böyle olur. Ondan sonra...